Qərb Ukraynaya dəstəyini davam etdirir. Amerika Birləşmiş Ştatlarının yaxın vaxtlarda Kiyevə 300 kilometrə qədər mənzilli Atakams taktiki raketlərin çatdırılmasına razılıq verə biləcəyi ilə bağlı məlumatlar var. Kiyev artıq bir ilə yaxındır ki, Vaşinqtondan bu raketləri istəyir. Hələ yanvarda Ukrayna Prezidenti Volodymyr Zelenski uzaq mənzilli raketlərin Ukrayna ordusu üçün həyatı vacib təchizat olduğunu söyləyib. Ukrayna Silahlı Qüvvələri Ukraynanın şərqində və cənubunda irəliyir. Bu barədə Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar məlumat verib. Onun sözlərinə görə Baxmut bölgəsində Ukraynalı hərbçilər şəhər ətrafında cinahlar boyunca irəliyir, lakin Baxmutun özünə hələ ki daxil olmayıblar. Malyarın sözlərinə görə ruslar bölgəyə çox sayda qüvvə cəlb edib. İndi biz şəhərin cənub-qərb hissələrini nəzarət edirik. Bir neçə cəbhədə hücumlar var. Ölkənin cənubunda Ukrayna silahlı qüvvələri müxtəlif yollarla irəliyir. Bəzi yerlərdə 1 kilometrdən çox, bəzi yerlərdə daha az, bəzi yerlərdə isə 2 kilometrə qədər ola bilər. Cəbhə bu istiqamətlərdə ona görə haçalanıb ki, Ukrayna silahlı qüvvələri lazımı xəttlərdə möhkəm dayana bilsin. Həm şərqdə, həm də cənubda Ukrayna təşəbbüsü əl alıb və bütün istiqamətlərdə irəliyir. Biz təşəbbüsü ələ keçirəndə bu sadəcə olaraq irəli getdiyimiz anlamına gəlmir. Bu o deməkdir ki, biz o qədər düşmən qüvvələrini sıradan çıxarmışıq ki, o artıq bu təşəbbüsün qarşısını ala bilmir. Amerika Birləşmiş Ştatları yaxın zamanda Kiyevə uzaq mənzili Atakams raketlərinin tədarükünə razılıq verə bilər. Bu barədə də Wall Street Journal Amerika və Avropa rəsmilərinə istinadən yazıb. Nəşir həm də Ukrayna Müdafiə Nazirliyinin yüksək rütbəli nümayəndəsinin sözlərinə istinadla qeyd edir ki, son həftələr Kiyev Amerika Birləşmiş Ştatlarının bu sistemlərin ötürülməsi ilə bağlı razılığa gəldiyinə dair müsbət siqnallar alıb. Tərcümədə ordu taktiki döyüş kompleksi mənasını verən Atakams 300 km metrə qədər mənzilli taktiki ballistik raketdir. Onlardan bir dəfə Amerika Birləşmiş Ştatları ordusu Körfəz müharibəsində istifadə edib. Bu silah İraq müharibəsi zamanı da tətbiq olunub. Raketlər yerin və suyun səthində yerləşən obyektləri, həmçinin basdırılmış hədəfləri məhv etmək üçün nəzərdə tutulub. Pentagonun sözçüsü Patrick Ryder isə bildirib ki, çatdırılma ilə bağlı hələlik heç bir qərar verilməyib. Kiyev uzun müddətdir ki, cəbhə xəttindən çox uzaqda yerləşən hərbi hədəflərə zərbə vura bilən atakım sistemlərini istəyir. Qeyd edək ki, Joe Biden Amerika Birləşmiş Ştatları prezidenti kimi fəaliyyətə başlayandan bəri Vaşinqtonun Ukraynaya hərbi yardımının ümumi məbləği 41,2 milyard dolları keçib. Bundan başqa NATO-nun iyulun 11-12-sində Vilnüsdə keçiriləcək sammitinin də Ukraynaya əhəmiyyətli dəstək paketi ilə nəticələnəcəyi gözlənilir. Dəstəyə Vaşinqtondan kömək də olacaq. Söhbət həm Kiyevə siyasi dəstəkdən, həm də konkret tədbirlərdən gedir. Sammit iştirakçıları Rusiyada son bir neçə gündə baş verən hadisələri də müzakirə edəcəklər. Qeyd edək ki, 2022-ci ilin fevralından indiyədək beynəlxalq tərəfdaşlar Ukraynaya təxminən 170 milyard avroluq yardım ayırıb. Bu məbləğə xarici hökumətlərin, eləcə də beynəlxalq maliyyə təşkilatlarının hərbi, maliyyə və humanitar yardımları daxildir.